Məcburi Köçkün Müharibə Veteranlarına Dəstək İctimai Birliyi, ümummilli lider Heydər Əliyevin 98-ci il dönümü münasibətilə tədbir keçirib. Zəruri sosial davranış və sanitar epidemioloji qaydalara uyğun şəkildə keçirilən tədbirdə Məcburi Köçkün Müharibə Veteranlarına Dəstək İctimai Birliyinin sədri Əbil Zeynalov Ulu Öndərin xatirəsinə təşkil olunmuş tədbirin açılışını ümummilli liderin xalqımızla bağlı sözlərindən statlar gətirərək başlayıb. Ulu Öndərin bütün həyatını Azərbaycan xalqına, onun azadlığına və müstəqilliyinə bağladığını qeyd edərək, biz xoşbəxt xalqıq ki, bugünə kimi dünyanın ən böyük liderləri sırasında imzası olan Heydər Əliyev kimi liderimiz olub və Azərbaycan xalqı var olduqca Heydər Əliyev şəxsiyyəti Azərbaycan xalqının ruhunda, düşüncəsində var olacaq sözləri ilə tədbiri açıq ilan edib. Daha sonra tədbirdə iştirak edən qazilər Xanəli Məmmədov, Namiq Bədalov və Məcburi Köçkün Müharibə Veteranlarına Dəstək İctimai Birliyinin Ümid Qəsəbə filialının sədri Qazi İlqar Quliyev çıxış edərək, ümummilli lider Heydər Əliyevin həyatından sitatlar gətirmiş, güclü və müasir Azərbaycan ordusunun əsaslarının məhz ümummilli lider Heydər Əliyev tərəfindən qoyulduğunu qeyd etmişdir. Daha sonra qazilərin dostu Balaca Canavar ləqəbli 10 yaşlı Nahid Mustafazadə və 9 yaşlı Mustafazadə Quteyiz Ulu Öndər haqqında çıxış etmiş və şeirlər səsləndirmişlər. Sonda Məcburi Köçkün Müharibə Veteranlarına Dəstək İctimai Birliyinin sədri Əbil Zeynalov bugünkü Azərbaycan, hansı ki Qafqazın liderinə çevrilmiş, regionda söz sahibi olan Azərbaycan, ümummilli lider Heydər Əliyevin siyasi memarlığı və bu kursun davamı olaraq Cənab Prezident Ali Başkomandan İlham Əliyevin uğurlu siyasətinin nəhəng siyasi nüfuzunun nəticəsidir sözləri ilə tədbiri yekunlaşdırıb. Ramin Bəhmən, Reyhanə Cəsarətqızı, Ağdam TV.